De ki, bu ilki İBA Cup turnirində ötən il olduğu kimi 8 komanda Məlumat 11 verdiyimiz kimi, bugün Şəfa stadionunda ikinci dəfə keçiriləcək İBA 14 kubokunun püşkatma mərasimi keçirildi. Mərasimdə İndir Peşəkar İdman Klubunun baş katibi Səbuhi Məmmədov, 14 İBA Cup turnirinin direktoru Valentin Xadukin və Bakı Futbol Federasiyasının nümayəndəsi Mahir Süleymanov iştirak ediblər. Ukraynanın Karpati klubu üçün növbəti nömrə hal-hazırda çıxacaq. Görək Karpati hansı qrupda mübarizə. Püşkətmaya əsasən kubokda iştirak edən 8 komanda 2 qrupa bölündü. Bu məhz A qrupuna yollanır. Karpati klubu qeyd edək ki, A qrupunun ilk iştirakçısı olur. Gördüyünüz kimi artıq 3 komanda öz qruplarını bildi və növbədə Eintracht klubu var. Almaniyanın Frankfurt şəhərini təmsil edən Eintracht komandası. 5. TV Inter az saytında canlı yayımlanan püşkətməyə əsasən turnirin A qrupunda Almaniyanın Eintracht Frankfurt, Ukraynanın Karpati, Türkiyənin Beşiktaş və Azərbaycanın Inter klubları mübarizə aparacaqlar. Turnirin B qrupunda İsveçin Yurgården, Serbiyanın Partizan, İspanyanın Villarreal və Gürcistanın Dinamo Tbilisi komandaları qərarlaşıblar. Qeyd edək ki, turnirin iyunun 17-si start veriləcək. Həmin gün Eintracht Inter, Beşiktaş Karpati, Yurgården Dinamo və Villarreal Partizan görüşləri keçiriləcək. Əlavə edək ki, turnirə iyunun 22-si yekun vurulacaq. Və qeyd edək ki, turnirə ayın 17-sində start veriləcək və həmin gündə məhz Eintracht Inter-lə üz-üzə gələcək. Komandamıza təbii ki, bu görüşdə uğurlar arzulayırıq. Ümumiyyətlə, arzu edirik ki, Inter play-off mərhələsində çıxsın və Azərbaycan futbolunun inkişafını bir daha da nümayiş etdirsin.